Meyxanaçı Rüfət Nasosnu 7 tamam proqramında qonaq olub. RTV Axşam Aza istinadən xəbər verir ki, verilişin aparıcısı Nanə Ağamalıyeva meyxanaçıya efir zamanı qeyri-etik sual verib. Nanə Rüfətdən niyə övladının olmadığını soruşub. İstəyirsiz övladınız olsun, niyə olmadı? Həkimlərə getdiniz, nə dedilər deyə aparıcı meyxanaçıya suallar ünvanlayıb. Rüfət isə onun sözlərinə belə reaksiya verib. Təbii ki, istəyərəm övladım olsun, övlad yaxşıdır. Nə bilim, olmadı, həkimə getməmişəm deyə o cavab verib.